Salam, mən Daşqın. Bugün sizlərə mətbəxlərimizin ayrılmaz bir səsinə çevrilən aspiratordan danışmaq istəyirəm. Bunun üçün isə bizə arxamda gördüyünüz Hanzanın Avropada seçilən dəbli aspirator modelindən gözəl nə ola bilər? Metal və qaraşı korpusu müasir mətbəxlər üçün nəzərdə tutulmuşdur. Kifayət qədər güclü mühərrikə sahib olan aspirator 4 sürətdə çalışır. Belə güclü mühərrikə sahib olmağına baxmayaraq, maksimal səviyyədə işləyərkən ondan çıxan səs cəmi 47 desibeldən yuxarı qalxmır. Necə deyərlər, güclü amma sakit. Bu model display ilə təchiz olunması, sensor idarə etməsi modeli daha sevimlidir. Onda 2 ədəd diod lampa iş görmə məkanını aydınlaşdıracaqdır. Güclü hava çəkmə borusu hazırladığınız yeməkdən ayrılan qoxunu və buxarı tam olaraq sorub mətbəxinizdə qoxunun qalmasını aradan götürəcək. 2 ədəd yağ əleyhinə filtr bildiyiniz adi keyfiyyətdə deyil. Üstün səviyyədə hazırlanan filtr uzun müddət sizlərə xidmət edəcək. Havanı geri qayıtması önləyən klapan daha bir üstünlükdür. Yəni, sorulan hava birbaşa olaraq bayra çıxır. Geri qayıtması əsla ola bilməz. Məişət avadanlıqları təhlükəsiz olmalıdır. Bunu nəzərə alan Hanza aspirator modelinə timer rejimi tətbiq etmişdir. Əgər siz aspiratoru söndürməyi unutsanız, seçdiyiniz vaxt uyğun olaraq avtomatik olaraq sönəcəkdir. Həqiqətən də optimal modeldir. Məncə almağa dəyər. Galaxy.az online mağazasına daxil olun, parametrləri ilə ətraflı tanış olduqdan sonra sifariş edin. Peşman olmazsınız. Hələlik.